Birliği Tədris Mərkəzi Səmid Kazımlı. Bugün sizlərə keçən videoda 75-ə qədər sualların izahını vermişdim. Mərkəzi bucaq, daxil çəkilmiş bucaq. İndi isə 75-dən 92-ə qədər, yəni ki, bütöv testlərin izahını verəcəyəm. Vaxt itirməyək, keçək 75-ci suala. 75-ci sual keçən dərs ev daşıyımı kimi vermişdim. İndi isə gəlin həmən sualı izah edək. Verilən çevrənin AC diametrdir. Təbii ki, yazılıb burada CA diametrdir. Diametri söykənən burada nəylərimiz var? Bucaqlarımız var. Onları qeyd edək. Nəyə görə deyirəm diametri söykənən bucaqlar var? Çünki diametri söykənən bucaqlar ilk öncə nəyə qeyd edək? 90 dərəcədir. O nöqtəsi çevrənin mərkəzidir. Bucaq DAC 37 dərəcə. DAC 37 dərəcə. Bu bucaq 37 dərəcədir. ACB isə bir dəqiqə, burada D-dir, A-dır, burada olsun B. ACB isə neçə dərəcədir? 48 dərəcədir. 48 dərəcə. Deməli, hələ ki bu bucağa bizim ehtiyacımız yoxdur. 90-37, burada 90-ı tamamlamaq üçün nə qədər qalmalıdır? 53 dərəcə, bura qalmalıdır, 53. B, C, D bucağını tapın. B, C, D. Yəni ki, bütöv bu bucağı deyir, tapın. Bir tərəf 53-dir. Bir tərəfdə neçədir? 48 dərəcədir. 1 yadda 9, 10. Deməli oldu cavab neçə? 101 dərəcə. 76-cı sualda bunun eynisidir. Keçək 77-ci suala. Sual nömrə 77-də. Mərkəzləri O1, O2, O3 nöqtəsində olan çevrələrin radiusları uyğun olaraq R1, R2, R3-dür. AC BC-yə bərabərdir. Təbii məsələdir ki, bunu bərabər verməsək də biz bunu isbat edib tapa bilərdik. R1 böl R2 böl R3 yazaq bunları. R1 bölünsün R2 bölünsün R3. 7 bölünsün 10 bölünsün 7. P3 bucaq, yazıram P3 bucaq ABC, yazdım ABC nəyə bərabərdir? 50 cm olsadır, AB-ni tap. AB özü nəyə bərabərdir? Əvvəla şəkili çəkək, şəkil üzərində yazaq. Çevrələrimi qeyd edeyim. Şəkil yaxşı düşmədi, onu yenidən çəkək. Deməli, AB hamısının mərkəzindən keçir. Yazıram bura A, bir də B. Daha sonra AC verib bura. AC, bir də CB-ni birləşdirib CB. Deməli, radiusları R1, R2, bunların da mərkəzi O1 olsun, O2 olsun, burada olsun O3. Deməli, bura nədir? 7K-dır. Bura 10K-dır. Bura isə 7K-dır. Onda bura yenə 10K olur, 7K olur, bir də 7K olur. AC də nəyə bərabərdir? CB-yə bərabərdir. İndi nə etmək olar burada? Ümumiyyətlə üç bucağın perimetrin 50 verib bizə. Baxaq. C ilə O2-ni birləşdirirəm. C ilə O2-ni birləşdirirəm. Ona bura düz bucaq olacaq. Düz bucaq olduğunu bildік. Daha sonra nə edəcəm? Bura əgər 10K-dırsa, onda bu da radiusdur. Olar 10K-ya. İndi Pifagor teoreminə görə AC-ni tapaq. AC kvadrata bərabərdir. 10K-nın kvadratı edir 100K kvadrat bərabərdir. 10 üstə 7, 17 üstə 7, 24. Bir dəqiqə, bura bərabər yox, plus yazaq da. 24-ün kvadratda 576K-nın kvadratı. Bura 24K idi, kvadratda 576K kvadrat olur. Yazıram AC kvadratı bərabərdir 676K kvadratı. AC özü nəyə bərabər oldu indi? 26K-ya.
AS'ni tapdım 26K. Onda SB nəyə bərabərdir? Axı bir-birinə bərabər verib, onsuz da bərabərdir. Bərabər yerimizdə yenə deyirəm. Onu isbat edib tapmaq mümkündür. Avtomatik. Aha. Deməli AC, SB hərəsi 26K'dır. Yazıram 26K. Üstə gəlsin 26K. Üstə gəlinsin. Üçbucağın perimetri də tərəflərin cəmi. Deməli 10K 10K neçədir? 20K. 14 14. 28 o da 20. 48K. 48K bərabər nəyə? 50 olar. Sonra nə edərəm? 50 50K yox, 50-yə. 26 26 52 o da 48 100 eləyir də. 100K bərabərdir 50-yə. K oldu neçə? 2-də 1. Ümumilikdə bizə nə soruşurdu? AB-ni soruşurdu. AB bərabərdir. AB neçə K olmuşdu? 48K. O da bərabərdir. 48 vurasın. K-nı necə tapdıq? 2-də 1. Bərabərdir 24. Deməli, doğru cavabımız bizim 77-ci sual 24 oldu. Keçək 78-ci suala. Görə 78-ci sualda bizə nə deyir? Mərkəzi olan nöqtədə əvvəlcə çəkək şəkli. Burada bir toxla keçirilmişdir. Bura oldu O. Ondan sonra B. Bura A oldu. Bura isə nə oldu? Alfa oldu. Bura bizə nə verib? Bura bizə verib beta. Gəlin baxaq. Əgər bura alfadırsa, onda bura 2 alfadır. Onda beta nəyə bərabərdir? Söykənimli beta mərkəzi bucaqdır. Söykəndiyi qövsə bərabərdir. Beta bərabərdir 2 alfa olar. Gəlin bir-bir qruplaşdıraq. Beta'nın 2 alfa olduğunu bildim. Daha mənə şəkildə ehtiyac yoxdur. Birinci, ikinci, bir də üçüncü. Birincidə deyir alfa bərabərdir 40 dərəcə. Alfa bərabərdir 70 dərəcə. Alfa bərabərdir 80 dərəcə. Baxaq birinciyə. Beta deyir 80-dır. Beta neçə oldu? 80-dır. Əgər beta 80 olsa alfa 40 olardı. Alfanın yerinə 40 qoysam, alfanın yerinə 40 dərəcə qoysam. Baxın bura beta bərabərdir 2 vurasın alfanın yerinə 40 qoyuram da bərabərdir oldu 80 dərəcə. Mən bunu hər dəfə belə yazmayacağam. Onda birinciyə nə uyğun gəlir? Birinciyə uyğun gəldi A. Sonra görək sonra hansı deyir? Beta neçə oldu? Gəlin bununla yazaq da. Sonra qarışdırmayaq. Beta neçə oldu? Beta oldu 80 dərəcə. Bir də 40 ilə 80-ın cəmi 120-dir. A uyğun gəlir, bir də E uyğun gəlir. 40 ilə 80-ın cəmi 120, bir də bunun 2 misildə belə deyək. Birə A, E uyğun gəldi. Baxaq 2-yə nə uyğun gəlir? 2-yə uyğun gələr, 2-yə uyğun gələr. Alfa, alfa. Onda beta neçə olar? Beta. Alfanın yerinə 70 qoysam, bura 70 qoysam, beta olar 140 dərəcə. Deməli, ikinciyə uyğun gəldi hansı? C. Yazım ikinciyə C. Üçüncüyə uyğun gələr. İndi alfa deyir, neçə olsun? 80 olanda. Beta neçə eləyər? Alfa 80 olsa, beta 160 eləyər. İndi beta 160, bir D uyğun gəlir. Betası 160 olan D uyğun gəlir. Bir də 80 üstə 160, 240, bir də B uyğun gəlir. Deməli, birə A, bir də E uyğun gəldi. 2-yə təkcə C uyğun gəldi. 3-ə isə B ilə D uyğun gəldi. Gəlin bunu daha səliqəli yazaq. B, bir dənə D uyğun gəldi. Doğru cavabımız da bax, bu üçlüdür. Keçək növbəti suala. 78-ci sual idi. 79. 79 da bunun eynisidir. Keçək 80-ci suala. Görək 80-də nə deyir bizə? Sual nömrə 80. Yenə çevrə verib bizə, həmin çevrəni çəkək. O çevrənin yəqin ki mərkəzidir. Mərkəzi O nöqtəsində verib artıq bizə.
Bura verib A, bura verib B. Mərkəzi O nöqtəsində olan çevrədə A və B vətənlərə uyğunluğu müəyyən edin. El çevrənin uzunluğudur. A 3, bir də 4 olar. Təbii məsələdir ki, bura nə oldu? 90 dərəcə. Nəyə görə 90 dərəcə? Çünki mən bura bir böyük A, böyük B desəm, diametr olur AB. O da diametr köşələn bucaq olduğuna görə düz bucaqdır. Bu məlum məsələ. Bir də radiusumuz nəyə bərabərdir? Radius da bərabərdir. AB diametri bölünsün 2. Bunda 90 olduğunu bildim. Tabii mənə şəkildə işim yoxdur. Yenə başlayaq. 1, 2, 3. A-nı neçə verib? A-nı 3. B-ni neçə verib? 4. Onda AB neçə olar? AB olar 5. Sonra A-nı 5 verib. Ta yazmıram. AB. B-ni 12 verib. Onda AB neçə olar? AB verər bizə 13. Nəyə görə 5 oldu? Gətirək yerinə yazaq da. Bura 5 yazaram. Bura 12 yazaram. Pifaqora görə bura 13 olar. Bax, düz bucaqlı, üç bucaqlı ona görə. Yəni bir qısa şəkildə desək, bunlar nədir? Pifaqor ədədlərdir. Pifaqor üçlüklərdir. Deməli A 12, B 16 olsa, onda AB neçə olar? AB olar 20. 12, 16, 20 də Pifaqor ədədlərdir. Aha. İndi birincinin radiusu neçə olur? R bərabərdir 2 tam onda 5. İkincidə radius neçə olur? Dedik axı AB-nin yarısı radiusu. Bizə radius lazımdır ki, çevrənin el uzunluğunu hesablaya bilək. İkincidə AB 13-dürsə, 6 tam onda 5 radiusumuzdur. Üçüncüdə AB 20-dirsə, radius neçə olur? Radius 10 olur. Burada da R bərabərdir. Radius oldu 10. Gəlin bir hesablayaq. Deyir 20 pi'dir. Uzunluq 20 pi. Biz də bilirik ki, L bərabərdir 2 pi R'dir. Birbaşa şifahi hesablayaq. A-da deyək ki, 20 pi'dir. 20 pi hansıdır? 3'ə uyğun gəlir. Deməli, 3'ə nə uyğun gəldi? 3'ə uyğun gələr A. Aha. Sonra nə edərəm? 5 pi. 5 pi hansıdır? 5 pi də B'dir də elə. 2 pi yerdən 5 pi eləyər. Bu da 2,5. 5 pi hansıdır? 1'ə uyğun gələr B. 2'yə baxa görək nə uyğun gəlir? 2'yə nə uyğun gəlir? 6,5. 2'yə də E variantda 13 pi. 1 dəqiqə. Biz nəyi hesabladıq? Səhv hesabladıq. Nədə? Düzdür. B, Y, bir də A. Yəni ki, burada eləyər 5 pi. Burada eləyər 13 pi. Bu Y-də verib. Burada eləyər 20 pi. 5 pi, 13 pi, 20 pi sadəcə B, Y, bir də A-da uyğun gəldi. 81-ci sualda bunun eynisidir. Keçək 82-ci suala. Görək, 82-ci sual bizə nə deyir? Mərkəzləri deyir O1, O2, radiusları R1, R2 çevrələr üçün uyğunluğu müəyyən edin. Yazıram birincini. Modul R1 çıx R2 məsafəyə görə modul qoyub. Sizi çaşdırmasın. O1, O2. İkincidə bizə verib nəyi? Aha, modul R1 minus R2 kiçikdir. Yox, bərabər yox, kiçikdir. O1, O2. Kiçikdir R1 üstə R2. Bir də üçüncüdə nə verib bizə? R1 ilə R2-nin cəmi kiçikdir O1 ilə O2-yə. İndi baxaq. Çevrələr xaricdən toxunur. Birə nə uyğun gələr görək. Birdə çevrə xaricdən toxuna bilməz. Birdə uyğun gələr bizə B variantı. Bax, bunu yadda saxlayın. Əgər belə bir uyğunluq görürsünüz, onda çevrələr nə olacaq? Daxildən toxunacaq. Bax, bunu yadda saxlayın. Və yaxud da vaxt itirmək istəmirsinizsə, deyirəm, yadda saxlayın da. Vaxt itirmək istəyirsinizsə, təbii ki, şəkil çəkin bir-bir. R1, R2 fərqini tapın. İstənilən radiuslar yerinə qoyun və görün O1, O2 hansı bərabər olacaq. Onu da belə dəqiqləşdirə bilərsiniz. Sonra 2'yə uyğun gələr R1, R2. O1, O2 bunların arasındadır. Fərqi ilə cəminin arasındadırsa, onda çevrə bir-birinə xaricində orta nöqtəsi yoxdur, C yox. Çevrələr kəsişir. 2'yə də uyğun gələr, bax bu D.
B, D. Bir də R1, R2 bundan əgər O1, O2 mərkəzdən kiçik olsa, C bir-birini xaric edir və ortaq nöqtələri heç vaxt bunların yoxdur. Burada da gəlir bir C. Deməli 1-ə B gəldi, 2-yə D gəldi, 3-ə isə C gəldi. Bunları da yadınızda saxlayın. Keçək növbəti suala. 82 idi bu. 83-cü sual. 83 də bunun eynisidir. Ev tapşırığı kimi yazarsınız, yaza bilməsiniz. Rəylərdə bildirin. Mən onun şəklini çəkib daha ətraflı sizə izah eləyərəm. 84-cü tapşırıq. Görək 84-də bizə nə deyir? Mərkəzi O nöqtəsində olan çevrə üçün uyğunluğu müəyyən edin. Baxaq alfa bucağına. Alfa bucağı görək bizə nə deyir? Deməli, alfa bucağın gəlin tapaq. Daha sadə yolla necə eləyə bilərik? Sizlərə daha aydın olsun. Deməli, alfa bərə. Ya da şəkli çəkək. 25, 30, 55, alfa 110 dərəcədir. Çəkək şəkli. Birinci şəklimiz, ikinci şəklimiz, üçüncü şəkildə aşağıdan çəkərik hələ ki. Deməli, buranı belə verib, tam belə bir şey gəlib, buranı da birləşdirib. Bura verib 30, bura verib 25. Daha uzun-uzadı yazmayacağım. Nəyə görə? Çünki A bucağı daxili çəkilmiş bucaqdır. Sökəndə qövsün yarısıdır. Bu da mərkəzi bucaqdır alfa. 30, 25. Neçə edir? 55. Yarısı 110-un yarısıdır olub ki 55. Deməli alfa bərabərdir neçə olub? 110 dərəcə. Niyə 110 dərəcə oldu? Çünki mərkəzi bucaqdır. O çevrənin mərkəzidir. İkinci şəkildə baxaq. Deməli buranı verib alfa. Buranı verib alfa. Beta. Hə, beta da verib də. Alfa bir də beta verib. Sonra şəkli burada yenidə uyğunlaşdıraq çəkək. Bura verib bizə beta. Bura 25 dərəcədir. Bura 40 dərəcədir. İndi bizdən burada alfa 110'dur. Alfa 110'dur. Burada beta da verib bizə. Beta. Əgər bura radiuslarsa, onda bura 30 ise bu beta nə qədər olar? 30 dərəcə. Bunu da yazaq. Sonra hərəsinin alfa betası ayrıdır. Mən də bayaqdan ona fikir verirəm. 30 dərəcə. Şimdi burada alfanı və betanı tapaq. Bura neçə oldu? Bura 25 dərəcə oldu. Şimdi burada nə etmək olar? Əgər bura çəkdim, birləşdirdim. Radius. 25'dirsə burada 25'dir. 40'dırsa onda burada 40'dır. Bu da radiusu çünki. 40, 25. 65 neçə oldu? 130. Deməli beta neçə oldu ikincidə? Beta 65'dir. Alfa neçədir? 130 dərəcədir. Sonra gələk növbəti şəklə. Növbəti şəkildə görək nə deyir bizə? İndi alfa beta yenə də verib. Yenə eyni qaydadır. Buranı verib bizə 140 dərəcə. Bunları da birləşdirək buradan. Buranı da verib bizə alfa. Buranı verib beta. Buranı verib 30 dərəcə. Lap yaxşı. Bura 140 ise mərkəzi bucağı 140'dır. Çəkdim bura. Bura 30 ise burada 30'dur. Nəyə görə? Radiuslar bərabərdir. Bu da radiussa. Deməli 30. Bura 147 ise bütöv bu alfa bucağı nə qədər eləyəcək? Bütöv alfa bucağı da eləyər 70 dərəcə. Nəyə görə? Çünki bu A bucağı daxil çəkilmiş bucaqdır. Sökəndiyi qövsdə bu qövsdür. Onun yarısıdır. 70 dərəcə. 30'u burada varsa deməli bura nə qalır? 40 dərəcə. Bura 40 ise onda bu betatısı neçədir? Betatısı 40 dərəcədir. İndi aşağıdan qeyd edək. Birincidə alfa, beta. Alfa bərabərdir, beta bərabərdir. İkincidə alfa bərabərdir, beta bərabərdir. Üçüncüdə alfa bərabər, beta bərabər. Üçüncünün alfasını 70 tapmışam. Betasını 40 tapmışam. İkincidə alfanı 130, betanı 65. Alfa 130,
betanı 65 tapmışam. Birincidə alfanı 110, betanı 30. Alfanı 110, betanı isə 30 dərəcə tapmışam. Gəlin uyğunlaşdıraq. Alfa deyir 130 olsun. Birə alfası 130 olsun. Gəlin birə görə nə uyğun gəlir ona baxaq. Betası 40 olsun. Hələ buna baxmıram. Alfa 2 betaya bərabərdir. Yoxdur. Alfa üstə beta cəmi 140-dır. Bəli. Deməli, 1-ə uyğun gəldi D. Aha. Sonra 1-ə uyğun gəldi nə? D. Sonra baxaq. Alfası da 100-dür. Bu da ödəməli şərti. İndi gələk 2-yə. Alfası 130 olsun. 2-yə A uyğun gəlir. Sonra 2-yə A uyğun gəlir. 2-yə bir də C uyğun gəlir. 2 mislidir. Alfa 2 betaya bərabərdir. Həqiqətən də alfa 2 betaya bərabərdir. 2-yə bir də nə uyğun gələr? C uyğun gələr. Sonra keçək 3-ə. 130 getdi. Betası 40-dır. Həqiqətən də betası 40-dır. B uyğun gəldi. Bir də alfası 100-dir. Bu uyğun gəlmir. Alfa isə beta 140. D uyğun gəlmişdi və salam. Deməli, neçənci sual oldu bu? 1-ə B, 2-yə AC, 2-yə AC, 3-ə isə nə uyğun gəldi? B uyğun gəldi. D, A, C, B. Bir də baxaq görək səhv eləməmişik. 3-ə B uyğun gəldi. Betası 40-dır. Başqa 110 dərəcə yoxdur. 2 misil də yoxdur. Keçək 84 belə getdi. 85-ci sualda bunun eynisidir. Keçək 86-cı suala. 86-cı sualda görək nə deyir? Yenə uyğunlaşdırmadır. Onu tapmaq tələb olunur. A, C. Çəkək bura. Bura bir A'dır, bura bir C'dir. O mərkəzdir, bu bucaqdır, 90 dərəcə deyil. Mərkəzə 16 çevrənin radiusu 20-dir. Deməli, bura 20-dirsə, burada 20-dir. Olarsa uyğunluğu müəyyən edin. BAC 30, bunlar olarsa, nə deyir tap bizə? Uyğunluğu deyir müəyyən elə. BAC 30-dur. BAC deyir 30 dərəcədir. Əgər bura 30 olsa, bura nə olar? 60 olar. Onda burada 60 dərəcədir. Aha. Sonra nə deyir bizə? Bu da bərabər yanlı üçbucaqdır. Məlum məsələdir. Bərabər yanlıdır. İndi nə deyir tap bizə? Uyğunlaşdırmalar tapmalıyıq. Birinci sualda yazıram 1-i. Əgər bura 20-dirsə, bura da 20, bura 60-dır. Onu da bunu çəkdim. Düz bucaqlı üçbucaqdır. Bura olur 30 dərəcə. Bərabər yanlıdır axı 30 dərəcə. Bura neçə qalır? Bura oldu 60 dərəcə. 30 dərəcənin qarşısı qatıdır, bütün özün yarısıdır. Bura 10-dursa, eyni qaydadır, burada 10-dur. Nə deyir bizə tap? Deməli, bir AB-lərdən söhbət gedir də. AB oldu 20. Deməli, AB oldu neçə? AB oldu 20. Deməli, 1-ə nə uyğun gəlir? 1-ə uyğun gəldi A. Sonra, görək bir də sonra nə uyğun gəlir? AOB 60-dır. AOB 60-dırsa, bir də D uyğun gəldi. Gəlin, bunu bu formada yazaq. Bir də A uyğun gəldi. Bunu da kiçiklə yazaq. Bir də A uyğun gəldi. Bir də nə uyğun gəlir? AOB 60-dırsa, onda bir də D uyğun gəldi. Sonra keçdik 2-yə. 2-yə. Görək ikincisi nə deyir bizə? Deyir BAC 45-dir. İndi deyir əgər fikir verin bura. Deyir bura 45 dərəcə olsun. Lap yaxşı. Onda bura neçə olar? 90. Onda bu bucaq neçə olar? Bütöv 90 dərəcə olar. İndi baxaq. Onu da qırmızı ilə yazım. 90 olsa 20. Onda AB Pifagora görə neçə olar? AB Pifagora görə olar 20-nin kvadratı 20-nin kvadratı. Katetə bərabərsə 20 kökdə 2. İndi görə 2-yə nə uyğun gəlir? AB ilə 20 kökdə 2. 2-yə uyğun gəldi C. 2-yə başqa uyğun gələn nəsə var? Yoxsa AOB 30-dur. AB 20 kökdə ola bilməz. 2-yə də uyğun gəldi nə? C.
Sonra keçək 3-ə. Görək 3-də nə deyir bizə? 3-də nə deyir? 3-də də deyir ki, BAC 60'dır. Deyir indi BAC nə qədər olsun? Bura 60 olsun. Onda bura 120 olar. Mərkəzi bucaqsa onda burada neçə olar? 120 dərəcə. Bax, bura oldu 120 dərəcə. Yəni ki, bunu silim. 120 ise bura 120 oldu. Hərəsi nə qədər düşməlidir? 60. Bir də 60. Burada o neçə olacaq? Burada 30 olacaq. Üçüncü sualımda AB bərabərdir. Bura 60'dırsa 60 da buradan qarşısını katit. Digər katitin 30. Bir dəqiqə. Bura 60'dır. Bura onda 30 olur da. 60 da buradan qarşısını katit. Katit. Digər katitin kökdə ölçmüsüdür. 30 da buradan qarşısının yarısıdır. 10'dur. Bu da olar 10 kökdə altında 3. Pifagora görə 10 kökdə 3. Burada 10 kökdə 3 olacaq. Onda AB neçə olar? 20 kök altında 3 olar. Şəkil biraz qarşı görsənə bilər. Siz dəftərdə, A4'də fərqi yoxdur. Bir vərəqdə götürün. Hamısını ayrı-ayrı hesablayın. İndi mən burada danışıram. Sizin diqqətli şəkildə olsa bilərsiniz mən nədən danışıram. Şəkilə harda hansı bucaqları qeyd eləmişəm, nə yazmışam, onları siz avtomatik bilə bilərsiniz. Deməli, AB neçə oldu? 20 kök altında 3. 20 kök altında 3 uyğun gəldir. Sonra bir dənə uyğun gələr. Bir dənə uyğun gələr. Bucaq AOB. AOB. Bir də birə uyğun gəldi. AD. Sonra nə uyğun gələcək? Bir də baxaq görək. Nəzərdən nəsə qaçmasın. AOB. 30 dərəcə. Bura 60'dırsa 120'dir. Mərkəzi bucaqdır 120 dərəcədir. Mərkəzi bucağı 120 dərəcədir. Bir də OAB verib. OAB əlbəttə ki, bura 30 dərəcə olur da. Bura demişdik axı, bura 30'dır. Onda burada uyğun gəldi B variantı. Deməli, 1'ə uyğun gəldi AD. 2'yə uyğun gəldi C. 3'ə də uyğun gəldi B ilə Y. İyi də, yəni ki. Sonra keçək 87-ci suala. Görək 87-ci sual nə deyir bizə? Aha. Gəldik 87. Görək burada nə deyir bizə? Şəkli ilk öncə çəkək. Daha aydın izah olunsun deyə. Bəzi suallara şəklə də ehtiyac yoxdur. Sadəcə daha aydın izah olsun deyə çəkirəm. Məsələn 86-cı sualda o şəklə ehtiyac yox idi. Açıq deyim sizə. Siz Pifagor teoremini yaxşı biləndən sonra onu siz həll edə bilərsiniz avtomatik. Deməli, bunlar mərkəzlərdir. A-la da M-i birləşdirib bunları birləşdirək. Aha. Buranı da birləşdirdim. Bura oldu 90 dərəcə. Burada oldu 90 dərəcə. Bura olub O1, O2. Kəsişmə nöqtələri də bu K-dır. M-dir. Bu da A-dır. İndi görək bizə nə deyir şərtdə. Mərkəzləri O1 və O2 olan iki çevrə K nöqtəsində xaricdən toxunur. AM parçası K nöqtəsindən keçir. AM 10'dur. Yazıram AM nəyə bərabərdir? 10'a. Sonra P3 bucaq AO1K. P3 bucaq AO1K. Üzərinə gəlinsin. P3 bucaq M O2K. MO2K bərabər nəyə? 48 olarsa O1 O2'ni deyir tap. Baxaq. Bura X olsa bura nə olur? X. Niyə? Çünki çevrənin radiuslardır. Bura Y olsa bura nə olar? Burada Y olar. Yazdıq. Daha sonra
Eee, birinci üçbucaq AO1K'nın perimetri nəyə bərabərdir? AO1K'nın. Bura bir M deyirəm, bura bir N deyirəm. X üstə X, X üstə X, üstə gəlinsində M. Bax, bu üçbucağın, göstərdiyim üçbucağın perimetri. İkinci üçbucağın perimetri belə deyək də, Y üstə Y üstə N. Yazıram üstə Y üstə Y üstə gəlinsində N. Bərabərdir nəyə? 48 dərəcəyə. Yazıram 2x. Üstə gəlinsin. Bunları bir qruplaşdıram. 2y. Üstə gəlinsin m üstə m bərabərdir 48. Əslində m üstə n-i bizə verib. Neçə verib? AM bərabərdir 10 verib. AM özü həmçinin nəyə bərabərdir? Bax, buradan yazıram. AM bərabərdir. AK ilə nəyin cəmlə? KM-in cəmlə. KM-in cəmlə. Bərabərdir. AK-a nə qeyd eləmişəm? M. KM-i nə qeyd eləmişəm? M. N. O nəyə bərabərdir? 10 sm. Yəni ki, M üstə N nədir? 10 sm. Yazıram 10 sm. 2x üstə 2y bərabərdir. 48 çıxdım. 10. 38. 2x üstə 2y bərabərdir nəyə? 30. Bir də yenidən nəyə yazdıq biz bunu? Heç özüm də burada bilmədim. 2x üstə 2y nəyə bərabərdir? 38-ə. 2-ni çıxardıram mötərizə xaricinə, qalar x plus y bərabərdir 38-ə. X plus y nəyə bərabərdir artıq? 19-a. Elə bizdən də x plus y cəmini soruşurdu. Nə x plus y-i? O1k nədir? O1k'ya x demişəm. Bizdən O1, O2-ni soruşurdu. Gəlin buradan yazaq. O1, O2 bərabərdir. O1k üstə gəlinsin. O2k'ya. O2k, O1k. Birinə x demişəm, birinə y demişəm. Bu məsafəni soruşmurdu. O da oldu 19 sm. Keçək 88 də bunun eynisidir. Keçək 89-cu test tapşırığına. Deməli, mərkəzləri O nöqtəsində olan konsentrik cəblərin hissə çevrədir. Yenə şəkli qeyd edək. Şəkildə düzəliş eləyək. Aha. İndi verilənləri şəkildə qeyd edeyim ilk öncə. O nöqtəsidir. Bura A-dır. Bura C-dir. Bura B. Bir də D-dir. Bura M qövsi. Burası N qövsi verilib. OA, AB 2 bölünsün 3'tür. Yəni ki, bura 2K-dırsa, bura 3K-dır. AMC və BND qövsünün uzunluqları cəmi. Birinə L1 deyirəm, birinə L2 deyirəm. Nəyə bərabərdir? 42-yə. BND qövsünün uzunluğunu tapın. Tapaq. İlk öncə mən nə edirəm? Hər biri üçün bucaq eynidir. Alfa bucağıdır. İndi nə eləmək olar burada? Deməli 2 pi yer yazıram. Yəni ki 2 vurulsun pi vurulsun r nədir? 2k. Birinci üçün 2k. Sonra b n deyir. Aha. 2 pi r alfa bölünsün neçə? 360 dərəcəyə. Üzərinə gəlinsin. Yenə 2 pi r artıq r neçə olacaq? Böyük üçündə 2k 3k. Elədir 5k. 5k. Burası yenə alfa, həmin alfadır. Böl 360. Bərabər olmalıdır nəyə deyir? 42-yə. İndi hesablayaq bunu. Mərkəz sürətlər bərabərdirsə, məxrəclər bərabərsə sürətlər nə olacaq? Toplanacaq. Eləcə 360-da. 2 kim neçə elədir? 4. Yazıram 4. Pi k bir dənə alfa. Üzərinə gəlinsin. 2 5-im 10. Pi k bir də alfa. Bərabər neçə oldu? 42-yə. 4 üstə 10. 14. Pi k alfa böl 360. Bərabərdir 42-yə. 42 ilə 14 x-ə gedir. Burada qalır 1, burada qalır 3.
Deməli pi k alfa bölünsün 360 bərabər neçə tapdım? 3. Hələ ki heç bir şey eləmirəm. BND qövsünün uzunluğunu soruşur. Baxaq. L BND qövsü bərabərdir. 2 vurulsun pi vurulsun r. BND qövsü bütövlükdə 2k 3k'dır. 5k'dır. Yazıram nə bura? 5k. 5k bölünsün neçə? 360. Bərabərdir. 2-ni 5-ə vurdum neçə elədi? 2-ni 5-ə vurdum eləyir 10. Vurulsun. Bir də alfası var da. Vurulsun alfadır burada. Pi k alfa böl 360. Bərabərdir. Pi k alfa böl 360'ı tapmışam 3. Yəni 10 vuraq. Bunun yerinə yazmalıyam 3. Yazıram 3. Bərabər neçə olar? 30 olar. 89-cu sualda 30 oldu. 90-cı sualda bunun eynisidir. Keçək 91-ci suala. 91-ci sualda yenə şəkli çəkək buradan. Çevrəmiz, yarım çevrəmizdir. Bura verib bir alfa. Bura verib bir beta. Dəzgahın qolları diametri AB olan yarımdairə üzərində K nöqtəsində bərkidilmişdir. AK və BK qollarının uzunluğu dəyişə bilir və bu zaman K nöqtəsi yarımdairə üzərində hərəkət edir. Hərəkət zamanı alfa bucağı dərəcə ölçüsü 30 ilə 45 arasında dəyişərsə, beta bucağı hansı aralıqda qiymətlər alar? Deyir ki, alfa bucağı nə ilə arasında dəyişir? 30 ilə 45'in arasında dəyişir. Deməli 30 ilə alfa nəyin arasında dəyişir? 45'in. Necə qədər? 30 dərəcə alfa 45'in arasında dəyişdi. İndi mərkəz AB diametrdə, AB yarımdairənin diametridirsə, onda T bucaq K bucaq olar 90 dərəcə. Burada yazıram bir A, bura B. Onda alfalarla betanın cəmi, yazıram alfa üstə beta bərabər nəyə? 90 dərəcəyə. İndi yaxşı, beta'nı buradan tapaq. Beta bərabər 90 çıxına olar, alfa olar. İndi gətirək birinci alfanın yerinə qiymətini yazaq da. Beta bərabərdir 90 çıx 30. Neçə olar? 60 dərəcə. Yenə beta bərabərdir 90 çıxılsın. Alfanın qiyməti 45. Bərabərdir 45 dərəcə. Deməli beta harda aldı qiymətin? 45 ilə 60 dərəcə qiymətlərin alar. Doğru cavabımız da 45-60 aralığı olmuş olur.